Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən hədis var ki, nafilə namazlarının ən xeyirlisi evdə qılınandır. Və niyə görə nafilə namazları cəmaat şəklində imamla fərz kimi məsciddə qılınır? Bu barədə bir dəlil varmı? İlk öncə onu bilmək lazımdır ki, şəriətin təməllərindən biri odur ki, bu İslam Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyidir sadəcə. Nəyi nətər edibsə, onu o şəkildə etməkdir İslam dini. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləmin sözləri də, əməlləri də cəm olunur və xüsusilə ümumi məsələlərə fikir verilir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, gecə namazı 2-2 rəkətdir. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, nafilələrin ən xeyirlisi evdə qılınandır. Bununla sahabələrin eyni zamanda taravih namazını bərabər qılması onu göstərir ki, hansını sələflər, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin xəlifələri, hansı nafiləni cəmaatla qılıblar, o ümumi nafilələrdən istisna olunur. Baxmayaraq ki, təravih namazını insan özü tək də qıla bilər evdə. Amma cəmaat şəklində qılmaq daha yaxşıdır. Ona görə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mənim sünnəmdən və Raşidi xəlifələrim sünnəsindən möhkəm yapışın. Və bu da məlumdur ki, Ömər ibn Xattabın dövründən artıq cəmaat şəklində toplanıb və bu cəmaat şəklində əda olunur. Müsəlmanların səhvləri və müsəlmanların sözləri bir yerə gəlsin deyə. Və ayrıca deməli bu xəlifə Raşidlərdən sünnət olaraq gəlibsə, istisna eləyir, xüsusiləşdirir bu əməli ümumi sünnələrdən. İxlasla.com saytı tərəfindən təqdim olundu.